hələ də Türk hissəsi olan OPET mühərrik yağlarından istifadə eləməmisinizsə, gec deyil. Məlumunuz olsun ki, digər yağlardan fərqli olaraq OPET istifadə elədiyinizdə avtomobilinizi istehsalçının tövsiyə etdiyi maksimal kilometraja dək sürə bilərsiniz. Avropanın ən modern yağ zavodunda minik və həssas ticari avtomobil, ağır tonajlı maşın, traktor, industrial və digər yağları çeşidlərlə əldə edə bilərsiniz. Sifariş etmək üçün elə indi zəng et. 012-310-2414-050-254-0994 OPET, hərəkətin olduğu hər yerdəyik. Good Travel-la dünya sizin ovcunuzda. Gəlmə-getmə turizmi, aviabiletlərin sifarişi və satışı, daxil turizm, turların təşkili, korporativ xidmət, mütəxəssis hazırlığı, otel rezervasiyaları, transfer təşkili, viza dəstəyi, tibbi sığorta və daha nələr. Ən əsası, hissəli ödəmə şərtləri. Good Travel. Qiymətimiz, keyfiyyətimiz, uğurumuz bizim prioritetimizdir. Salam, axşamınız xeyirlə olsun, əziz televiziya tamaşaçılarımız. Hər həftə olduğu kimi Fortuna verilişi bu gün də yenidən evlərinizin qonağıdır. Təbii ki, dəyişilməz məkanda Lider televiziyasının ekranlarından sizləri salamlayırıq və bu gün də mən tək deyiləm. Təbii ki, bugünkü həmkarım da Dənizdir, dəyişilməz olaraq. Xoş gördük Dəniz. Xoş gördük. Necəsən? Yaxşıyam. Həyəcan var. Həyəcan var ki, keçən dəfə kimi olmasın. Nə düşünürsən? Keçən dəfə hadisə baş verə bilər? İnşallah baş verməsin. Niyə məhz mənim başıma gəldi, onu da bilmirəm. Verişi izlədiyimdən belə qənaətə gəlirəm ki, sizin qarşınızda keçmişik biz. Novruz müəllimin işləri idi. Xeyr, Novruz müəllimin işləri deyildi. O zaman istəyirəm ki, bugünkü qonaqlarımızda, inanıram ki, tamaşaçılarımızın tam ürəyincə olacağı dəyərli qonaqlarımızda həm də həmkarlarımız sayılır. İstəyirəm ki, vaxt itirmədən bugünkü qonaqlarımızı da tamaşaçılarımıza təqdim edək. Bəli, əziz tamaşaçılarımız, artıq qonağımızın bir yanımızda da Havinəv. Bu gün inanıram ki, maraqlı bir mübarizəmiz olacaq digər komandaya qarşı. İstərdim digər qonağımızı da dəvət edim. Təbii ki, digər qonağımız da həm həmkarımızdır. İllərlə televiziya məkanında aparıcı kimi onu çox gözəl tanıyırsınız və aktyor kimi də artıq onun belə deyim obrazlarını görmüsünüz. İstərdim vaxt itirmədən Dəniz o qonağı da dəvət edək. Bizim dəyərli aktyorumuz, aparıcımız Azərbaycan Akademik Rus Dram Teatrının aktyoru Rüfət Nəzərdir. Xoş gəlib yanımıza. Verilişimizə daha doğrusu. Necəsiniz? Salam, xoş gördük. Necəsiniz? Təşəkkür edirəm, yaxşıyam. Ümid edirəm ki, bu günləri çox partlayış olacaq. Yəni İnşallah. Ki, verilişin reytingi baxımından maraqlı olmalıdır hər halda. Çünki verilişimizə yumor bəxş edəcəksiniz. İnşallah, yəni ən azı özümü yönəlmişəm bu fikrə. Nə düşünürsünüz Rüfət bəy? Bugün qalib siz olacaqsınız yoxsa bizim komanda? Mən düşünürəm ki, mənim intuisiyam deyir ki, xaricə göndərdiyimiz adam qalib olacaq hər halda. Təbii ki, o sizin sayənizdə olacaq. Amma hansı komanda? Təbii ki, bizim komanda. Bizim komanda. İnşallah. Keçən səfər biz məğlub olduq. Bilirsən də, axşam mən heç vaxt yenilmirəm və mübarizədə həmişə qalib gəlmişəm. Onda mən təklif verirəm ki, güclü qalib gəlsin. Bəli. Və istərdim ki, vaxt itirmədən artıq oyunumuza start verək. Bəli, əziz tamaşaçılarımız, artıq biz təyin olunmuş məkanlara doğru gedirik və oyunumuza start verək. Başlayalım. Televiziyamızdan ayrıldıq. Digər komanda artıq gedir başqa bir məkana. Biz isə təbii ki, öz məkanımıza gedirik, təyin olunmuş məkanlara doğru gedirik. Və bu gün də öncə xatırlatdığım kimi qonağımız, dəyərli həmkarımız Havindir. Havinin sirləri. Baxaq görüm, bu gün Havin hansı sirlərdən bizə danışacaq. Xoş gördük, necəsən Havin?
Çox sağ ol Akşin. Bilirsən ki, sən yəni mənim üçün yəni ayrıca yerim var. Təşəkkür edirəm. Sevinirəm. Həqiqətən mən hər bir verilişi xoşlamıram, amma bu Fortuna verilişini ümumiyyətlə çox sevirəm və nə qədər efirdə olsam da Fortuna'da iştirak etməyimə görə əlbəttə ki, çox sevinirəm. Çünki maraqlı bir verilişdir, tam fərqli bir verilişdir. Uğurlarım bol olsun. Təşəkkür edirik və bunu tək Havin demir. Təşəkkür edirəm Havin xoş sözlərə görə. Bunu bizim dəyərli televiziya tamaşaçılarımız da deyir və bizə yazılan o mesajlar, o fikirlərə görə təşəkkür edirik. Hətta bizi bölgələrdə də görmək istəyirlər, amma təəssüflər olsun ki, müəyyən səbəblərə görə, üzrlü səbəblərə görə biz bölgələrə gedə bilmirik, bölgələrdə çəkiliş aparmırıq. Hər bir tamaşaçımıza burdan salamlarımızı çatdırırıq. Təşəkkür edirik ki, bizi izləyirlər hər həftə maraqla ardıcıl olaraq. Dəyərli Fortuna izləyiciləri, artıq qonağımla birlikdə yollanırıq təyin olunan əraziyə və bu fürsətdən istifadə edərək istəyərəm yolda qonağıma bir suallar ünvanlayım. Əvvəla soruşmaq istəyirəm, necəsiz? Təşəkkür edirəm, yaxşı olasınız. Bu dəqiqə lap əli oldum, çünki Fortunadayım. Lider kanalının efirində, efir məkanında bir proqramla, maraqlı proqramlardan biri də Havinin sirlərdə hər bazar 17:00-da yayımlanan. Ümumiyyətlə, hansı yeniliklər var? Format olaraq hələ eyni formatda davam edirsən, yoxsa nəsə düşünürsən? Düzdür, efirdə yayımlanırıq, amma fikirlərim var. Yəni, bir fərqli fikirlərim var ki, eyni bir qaydada olmasın, fərqli olsun. Bu Fortuna verilişi görürsən, heç bir, yəni qonşu kanallarda belə bu tipli bir veriliş yoxdur. Yəni, ona görə də hamının marağını cəlb edir. Ona görə də mən də öz üzərimdə işləyirəm və istəyirəm ki, fərqlilik yaradam. Akademik Rus Dram Teatrında çalışıram, 24 ildir, amma filmlərə qalanda onu heç vaxt heç bir özünə hörmət edən aktyor deməz ki, bu film o birisi filmdən üstün deyə yaxşıdır, onu yalnız və yalnız tamaşaçı deyə bilər. Amma yadda qalan baxır hansı baxımdan, misal üçün, yaradıcılıq baxımdan ən belə deyək də mənim üçün yadda qalan böyük proyekt uğur gətirən çox şeylər olub. Yəni ki, yenə də baxır hansı baxımdan uğur nə edirsiniz siz? Populyarlıq başqadır. Misal üçün PR olmaq başqadır. Gəlir. Tamaşaçının ilk oy adına düşür. Aramızda qalsın serialı. Yaxşı boss, mən gedim. Adam, Fırfırım, hara gedirsən sən? Mənim iki lirə tək qoyub, hara gedirsən? Cəsarət mənim. Məktubu mənə yox sizə göndərir. Sonra da ki, ölümün gözünə dik baxın. Qorxmayın, ha. Filfilov, mən qorxumdan ölümün heç burnunu da içinə baxa bilmərəm. O ki, qaldı gözünün içinə baxın. Cəsarət mənim, yadda saxlayın. Siz ona göstərməyin ki, siz ondan qorxursunuz. Bəlkə sizin qəhrəmanlığınız onun xoşuna gəldi və o sizi bağışladı. Sağ olun, mən getdim. Hədəm, bir dəqiq diyor. Cəsarət mənim, qorxmayın. Bazarda çox böyük bir rəqabət var. İstənilən adda avtomobil üçün mühərrik yağı satış mərkəzlərinə yaxınlaşdıqda tapa bilərsiniz. Amma bunların arasında isə ən keyfiyyətlisi, ən mükəmməli və qardaş ölkəmiz Türkiyə istehsalı olan Opet mühərrik yağlarıdır. Xatırladım ki, istədiyiniz avtomobil modeli üçün Opet mühərrik yağlarından əldə edə bilərsiniz və xatırladım ki, çox keyfiyyətlidir. Avtomobilinizin uzun müddətli idarə olunmasını istəyirsinizsə, sizi incitməsini istəmirsinizsə, o zaman Opet mühərrik yağlarını əldə etməyə çalışın. Xatırladım ki, bütün bölgələrimizdə istənilən avtomobil ehtiyat hissələri mağazası və avtoservislərə yaxınlaşmaqla istər bölgələrimizdə, istərsə də paytaxt Bakımızda əldə edə bilərsiniz. Hansısa filmdə ya tamaşada, yəni bəyənmədiyiniz rol olubdur, məcbur onu oynamışsınız? Xeyr, həyatı boyu məcbur, heç vaxtdan oynamaq olmaz. Və ya tərəf müqaviliniz sevmədiyiniz bir insan olub, məcbur oynamışsınız? İşdə elə bir anlayış yoxdur. Sevməyən, bəyənməyən, küsən, barışan. İş işdir. Elələrinə münasibətiniz? Profesional. Bu dəqiqə, misal üçün, bizim sizlə heç bir münasibətimiz yoxdur, amma veriliş getməlidir misal üçün. Yaxud da nə iləsə mən 100 dollar deyiləm ki, sizin xoşunuza gələm. Amma xoşunuza gəlməyə bilərəm və eyni zamanda bir insan kimi hətta haradasa nifrət deyə bilərsiniz. Amma show must go on deyilən bir anlayış var. Yəni ki, show daim davam etməlidir. Fərqi yoxdur, qarşında deyanın kimdir? Tərəf müqabilindir ya əks tərəfdir? Hər halda bu showdur, tamaşadır, filmdir, fərqi yoxdur. Əgər biz tamaşaçı qarşısına çıxırıqsa, bunlar hamısı silinir və qalır yeganə ancaq yaradıcılıq, başqa heç nə. Var mı sənin də haqqında danışan hələ insanlar, üzvət
dost kimi gülüb, amma arxanda belə deyərdim də, tam başqa sifətdə olan. Əlbəttə ki, əgər biz bu deyir dünyanın adamıyıqsa, belə bir şeylər əlbəttə ki, həyatımızda var. Amma yəni şayələr olmayıb. Yəni özün də bilirsən, mən ümumiyyətlə bu antireklamdır, bu maqazin proqramlarda çalışıram ki, onların hədəfinə çevrilməyim. Sizcə indiki aktyorlar tamaşaçılara bayağı gülüş bəxş edir? Formatına görə. Misal üçün elə insanlar var ki, çox bəyənirəm, çox hörmət edirəm şəxsiyyət olaraq onların şəxs özlərinə, amma yaradıcılığını qəbul eləmirəm və ona görə də misal üçün onların istər filmidir, istər serialıdır, istər hər hansı bir nədirsə onları seyr etmirəm. Bu mənim şəxsi, subyektiv fikrimdir. Amma eyni zamanda da tam fərqli olur. Misal üçün mən bəyənirəm daha ümumiləşdirilmiş beynəl xalq yumoru. Nəinki bəzi o yeni yumorlardan, Vine və s. və o tipli bir şeylər. Növbəti təşəkkürümüz isə təbii ki, brend avtoqaz sistemlərdir. Xatırladım ki, hər bir sürücü, ümumiyyətlə hər bir vətəndaş hazır ki, dövrümüzdə istəyir ki, az pul xərcləsin və rahat yaşasın, rahat avtomobil sürsün. Ona görə də artıq brend avtoqaz sistemləri sizlər üçün çox gözəl fürsət yaradıb. Artıq yanacaq vasitəsi olaraq avtomobilinizdə yalnız və yalnız brend avtoqaz sistemlərini quraşdırıb, məhz qaz yanacaq növündən istifadə edə bilərsiniz. Buna görə də təşəkkürümüzü bildirir ki, brend avtoqaz sistemləri maraqlı kampaniyalar həyata keçirir və bundan əlavə çox maraqlı kredit şərti var. Siz gedirsiniz 30% ilkin ödəniş edirsiniz brend avtoqaz sistemlərinə və sonra isə digər ödənişi aylıq olaraq aylara bölünür, hissə-hissə ödəyirsiniz və bu şəkildə daxili kredit şərtləri ilə heç bir faiz olmadan məhz brend avtoqaz sistemlərini istədiyiniz avtomobil modelinə quraşdıra bilərsiniz və xatırladım ki, metan qazından istifadə edirsiniz, qiyməti 45 qəpikdə artıq benzinə son qoyursunuz, əlvida deyirsiniz və bu da təbii ki, sizin cibinizə 75-80% qənaət deməkdir və bundan əlavə avtomobiliniz üçün heç bir təhlükəsi yoxdur və həyatınız üçün heç bir təhlükəsi yoxdur. Ən əsası təbiətə xeyri var. Odur ki, siz də nə təbiəti çirkləndirməyin, nə də cibinizə israfçılıq etməyin. O zaman brend avtoqaz sistemlərini quraşdırın. Mən düşünürəm ki, Dəniz xanım, bu danılmaz bir məqamdır. Biz qalib gəlmişik. Onlar çatsa da, kimisə tapsalar da fərqi yoxdur. Biz onsuz da qazandıq. İndi mən bunu sözlərin mənası var. Bəli, mən bunu təbii ki, intuisiyama güvənib demirəm. Ümidimə güvənib deyirəm ki, yaxşı olar. Yaxşı olar deyərkən kiməsə biz qazandıracağıq. Hər zaman hisslər aldadır, yoxsa aldatmır. Hiss elədiyin kim olur? Nəticə itibarı ilə 90-95% dəqiq olur. Pasportunuz var? Xarici pasportunuz var? Salaməlikim, xoş gördük. Necəsiz, xarici pasportunuz var? Niyə qaçırsan ki? Yoxdur, yoxdur da, dinən yoxdur da. Xarici pasportunuz var, gənclər? Xarici pasportunuz var? Sizdədir? Haradadır? Evdə. Eviniz harada yerləşir? Evimiz Qubada. Qubada, hə. Bax, Fortuna verilişindən narahat edirik. İştirakçı ola bilərdiniz, amma ki, xarici pasportunuz sizdə deyil. Xarici pasportunuz var? Qaçır, heç kəsi yoxdur. Salam, xarici pasportunuz var? Xarici pasportum var? Niyə yoxdur? Al da, mən arzu edirəm ki, bütün gəncənin xarici pasportu olsun. Bəzi insanlar hələ bilmirlər söhbət nədən gedir. Elə bilirlər ki, hansısa bir sosial suallar verəcəyi. Ona görə o qədər də etibar edib yaxına gəlmirlər. Amma tanıyanlar hətta əl edirlər oradan görəm. Eyb yox, bir şey fikirləşər indi, taparıq. Salam gənclər, xarici pasportunuz var? Xarici pasportum var? Hə, hə? Farkına veriş izləyirsən? Bəziləri, mən bunu hiss elədim, Dəniz. Bəziləri efirə düşmək üçün, biraz danışdırmaq üçün gəlirlər. Hə, məndə var, amma uzaqdadır, biraz danışım kameraya. Yəni, mən onu hiss elədim artıq. Onu deməyəcəklər.
Salam, xaric pasportunuz var? Xaric pasportunuz var? Var. Sizdədir? Yox, evdə. Evdə yerləşir? Masallıda. Amma sözü olsaydı, farklı verişində iştirak edərdiniz. 3 gün, 2 gecə İstanbula gedərdiniz. Masallıdan xaric pasportu götürüb gedəcəksin. Hə, uğurlar. Dıngın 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 suallar yarandı. Dəniz, bizə bilirsən kim lazımdır? Kim? Demirəm, həyatından ən azı sevgilisindən küsmüş bir qız, hansı ki oturub skameykada düşünür ki, mən niyə düz elədim, yoxsa yanlış elədim, küsdüm. Elə bir xanım tapsaq, böyük məmuniyyətlə mikrofonu əlimizdən qopardar, deyər ki, gedirəm mən, gedirəm. Amma yox deyiləsi, bu bir tərəfdə yaxşı bir şeydir, amma digər tərəfdən İşimizi ləngidir, amma nəyə, davam edək. Elə düşünürsək, depresiya dolan lazımdır bizə, yox. Həm əhval ruhiyyəsi qalsın, eyni zamanda rahat razılaşsın və dərhal belə canfəşanlıqla desin ki, bəli, var, gedir. Bəlkə eləsin, sən tapasın. Mən mikrofonu verirəm, bəlkə iştirakçı bugün sənə həval eləyim. Bir məmuniyyətlə. Buyur. Təşəkkür edirəm. Gəlin, belə gedək, mən ümid edirəm ki, orada kimsə qarşımıza çıxacaq. Dəniz, biraz öz haqqında danış, zəhmət olmasa. Mənə biraz ondan danış. Eynəyimi də çıxardım. Biraz özündən bəhs edeyim, biraz özündən danışım. Bəli. Bugünlərim qalib olmaq istəyirəm. Çünki keçən verilişdə biraz xoşa gəlməz hadisələ rastlaşdım. İnşallah bu səfər olmaz. Və çox şadam ki, bugünlərim yanımda Rüfət var, aktivdir, mənə kömək eləyir. Heç vaxt tərəf belə müqabilim mi deyim, belə həm də həmkarıq da biz. Yanımda olanda heç mənə heç kəs kömək eləməyibdir. İkisi siz kömək eləyən. İnşallah, hələ bu əvvəlidir. Dostlar, Türkiyə gedirik. Gedirsiniz, pasportunuz var, xarici pasport. Yoxdur. Gedirsiniz, üstünüzdədir pasport. Üstünüzdədir pasport. Baxın, bir dənə göstərin mənə zəhmət olmasa. Harada yaşayırsınız? Burada, yaxında. Yaxında harada? Razində. Razində. Əgər siz buna hazırsınızsa, dəqiq okey verirsinizsə, Razin yolumuzun üstündədir əksinə. Yox, orada gec olacaq. Yox, inanıram. Olacaq. Yox, çatdırarıq. Məncə çatdırarıq. Sadəcə olaraq siz qərar verməlisiniz ki, buna razısınız, gedirsiniz, gedmirsiniz. Fortuna verilişidir onun yeri gəlmişkən. Dəniz xanım, Rüfət bəy. Xanım demiş, indi ola bilər. Bir var məğlub olmaqdan sonra Luça ağrısı olsa yaxşı. Gedərik birdən, mən də gecikərəm, evdən tapınmaram, aşarı ona görə deyirəm. Evin açarı yoxdur sizdə? Bizimdə yoxdur, yox. Niyə? Çünki valideynimdədir, ona görə, onlar da işlədilər, ona görə. Neçə yaşınız var ki, sizin açarlarınız valideyndədir, sizin evdə açarınız? Götümürəm, daha çəyir, olur. Allah mehriban eləsin. Salam, xoş gördük sizi. Adınız? Elşan. Xarici pasportunuz var? Bəli. Üstünüzdədir? Bir burada evdə. Ev haradadır? Bir burada da, parkın yanında. Neçə dəqiqə gedib gələ bilərsiniz? Uzağı 4-5 dəqiqə. 4-5 dəqiqəyə, bir yerdə bərabər gəlir. Hazırsınız Türkiyə gedməyə, 2 gün, 3 gecə, turdu İstanbula. Problem yox. Təşəkkür edirik, gedin, yeyin, için, gəzin, gəlin. Problem yox. Bir dənə də sevgi hekayəsi yaşayın orada əsası. İstanbul nəyə görə dedim? Çünki İstanbul adətən romantik şəhər sayılır da, Parisdir, İstanbuldur. Əziz tamaşaçılarımız, xarici pasportumuzu götürmüşük əsas, ən əsası. Əliyeva yeganə hidayət qızı öncə təqdim edə bilmədim, çünki çox həyəcanlı, çox belə deyim, sürətli şəkildə çalışdıq ki, evdən xarici pasportu götürək. Biraz tez gedək. İş
iştirakçımızın xarici pasportunu sizlərə təqdim elədik. Amma o qədər belə həyəcanlı, o qədər maraqlı axtarış oldu ki, Havin, təşəkkürlər buna görə sənə. Bilinir ki, əsl televiziyaçısan. Ona görə maraqlı bir axtarışımız oldu və qısa zamanda xanım tapdıq. Ümumiyyətlə, tamaşaçılarımız, bizi izləyənlər bilir ki, xanımlara yaxınlaşmaq çox çətindir. Ümumiyyətlə, iştirakçı xanım demək olar ki, bəlkə verişimizdə 4-cü, 5-ci olar ki, məhz bizimlə razılaşır, təklifimizi qəbul edir. Burada əsas amil odur ki, biz birinci çatdıraq ki, siz qalib gələsiniz. Çünki biz son anda ora gəlib çatsaq, siz ikinci gəlsəz, artıq biz uduzduq. Bu boyda işin heç bir əhəmiyyəti olmayacaq. Növbəti bir təşəkkürümüz olacaq İqralanca. Xatırladım ki, əziz tamaşaçılarımız Azadlıq prospektində yerləşən İqralanca siz də məhz bu məkanda, çox gözəl bir məkanda özəl günlərinizi, partilərinizi təşkil edə bilərsiniz. Xüsusən də gənclər, məktəblilər bəzən olur ki, həftə sonları toplaşırlar bərabər, nəsə əyləncə məkan axtarırlar. Odur ki, ən ideal, ən gözəl məkanlardan biri şəhərimizdə, paytaxt Bakımızda məhz İqralancıdır. Odur ki, əlaqə nömrələrini görürsüz, izləyin və sifarişlərinizi edin və artıq indidən yerlərinizi tutun. Çünki hər həftə sonları orada həftənin şənbə bazar günləri maraqlı partilər təşkil olunur, şov proqramlar təşkil olunur. Siz də öz dostlarınızla, ailənizlə, sevdiklərinizlə məhz bu məkana buyurub istirahətinizi unudulmaz edə bilərsiniz. Qiymətlər çox sərfəlidir və Azərbaycan mətbəxinin ləziz təamları məhz sizlərə burada təqdim olunur. Xaric pasport əlimdədir. İstəyirəm göstərəm. Elşən Şakiroğlu. Səncə bugün qalib sənsən? Mən ara getmişəm, qalib olmuşam olsun. Ürəyimiz buz kimi saxlayın, narahat olmayın. Biz it. Yecan xanım, inşallah bugün qalib olsanız, təbii ki, proqramımız vasitəsilə 2 gecə 3 günlük Good Travel vasitəsilə gedəcəksiniz, tur vasitəsilə həm xanımlar olur, həm belə deyim də ailələr olur məhz bu turda. Məhz o tura qoşulacaqsınız, gedəcəksiniz inşallah İstanbulda 2 gecə 3 günlük səhər yeməyə daxil, oteldə qalma, gediş-gəliş, bununla əlavə tur gəzinti, fotosessiya, bütün xidmətlər daxil tərəfimizdən istirahətinizi edəcəksiniz. Dünyanın istənilən ölkəsinə səyahət etmək üçün məhz Good Travel-a müraciət edə bilərsiniz. Bundan əlavə xatırladım ki, Good Travel nəinki turların təşkilidir, avibilet satışı da, həmçinin viza dəstəyidir. Bundan əlavə otellərin bronlaşdırılması kimi xidmətləri də sizlərə təqdim edir, təklif edir. Həyatda nə işlə məşğulsan? Oxuyursan, işləyirsən, ailəlisən? Subayan, işləyirəm. Elə gördüyünüz yerdə. Hə, orada işləyirsən? Bəli. Ümumiyyəcə, həyatda deyirsiniz ki, haraya getmişəm, qalib olmuşam. Haralara getmişsiniz ki? Mən deməyim də, qalsın. Dedi, dedi. Görürsən, bizim iştirakçımız məğlubiyyəti qəbul edən bir xanımdır. Ümumiyyətlə, həyatda heç vaxt uzmamışam. Həmişə nə istəmişəm, əldə eləmişəm. Ümid edirəm ki, bu dəfə də əldə eləyərik, udarıq bu yarışmanı. Amma məğlub olanda da onu da qəbul eləmək lazımdır. Bacarmaq lazımdır məğlubiyyəti. Məclisdə qalib gəlirəm, qismətim gətirir. Yəni ki, şanslı birisisiniz. Bəli. Bu günlərimdə inşallah qalib sən olarsan və uğurunuzsa daha bir uğur gələr. Əmin olarsan ki, hər zaman sən qalib gəlirsən. Rüfət, kimdən gəlirsiniz? Görəkdən. Bəs heç kəsə icazə almaq istəmirsiniz, getməyimizlə bağlı? Bəli, müdür. Bəli, müdür. Bir balaca diqqətli danışım, mikrofona qoyuram. Türkiyə aparırlar mənim şeydən, Fortuna'dan. Maşındayam, yanında aparıcılar var, kamera çəkən var. Bir balaca diqqətli danışaq, mikrofona qoyuram. Bəli, müdür. Qaradəsdən, ha? Mən aeroportda gedirəm şeyə, prospektəyəm. Havalimanına gedirəm, yetişsək, qalib sən olacaqsın. Bəli, birinci biz satsaq, qalib olacaq, Türkiyəyə gedirəm. İşimə tapşırmışam, mən bir şəkildə. İş orada var da, uşağa tapşırmışam da, yeri deyil axı mağaz. Yarım saada qayıdır. Yarımca saada axanın, iki qaytarı çatdırası etdi ya. Getimizsə xəcən mükəmmə zəng olur, inşallah. Zəngə şəkildə dedim, sizə zəng eləsin, zəng eləməyib yəqin. Bu arada növbəti təşəkkürümüz olacaq. Sponsorlarımızdan biri də
Bioplast maya boylardır. Xatırladım ki, əziz tamaşaçılarımız, əgər siz də evlərinizin təmirində, tikintisində, ümumiyyətlə yaşayış obyektlərinizin, məkanlarınızın təmiri, tikintisində aboy olaraq məhz Bioplast maya boylarını seçməyiniz məsləhətdir. Xatırladım ki, bazarda bir çox kağız aboylar, maya aboylar var, amma Bioplastın bir çox üstünlükləri, keyfiyyəti var və məhz bu keyfiyyətlər haqqında da bizim proqramımızın sonunda məhz Bioplastın əməkdaşları geniş şəkildə sizlərə məlumat verəcək və ondan əlavə xatırladım ki, ən əsası xəstə insanlar üçün heç bir zərəri yoxdur, antistatikdir, qoxusu, toz, iyi yoxdur. Ona görə də ən vacib amillər də bunlardır. Ukrayna istehsalıdır və demək olar ki, dünyanın bir çox ölkələrində, MDB ölkələrində Bioplast öz adı ilə, öz keyfiyyəti ilə öndədir. Təşəkkürümüzü bildiririk. Bir dənə qardaş danışmaq istəyirsən. Mən özür istəyirəm, bir dənə mən müdürlə danışım. Alo. Salam əleyküm, Mayıl müəllim. Sizlə danışan Rüfət Nəzərdir. Aktyor, aparıcı, media nümayəndəsi və s. və ilahır. Xoş gördüyüz, bağışlayız, biraz anlaşılmazlıq baş verdi. O da nədən? İzah edeyim sizə. Burada vaxt sıxıntısı var. Yəni, hər saniyə bizim üçün çox vacibdir deyənə. Biz sizin işini ona görə biz tələsdirdik ki, bizə görə üzürü sayın. Mən ümid edirəm ki, uzağı yarım saatı 40 dəqiqə sizin işini yerinə qaytaracaq. Digər detalları özü ilə sonra həll edib. Danışarsız sizdən üzr xahlıq edib, üzr istəyib, icazə alar. Buraxarsız, gedər İstanbula, 3 gün əylənər, gəzər, dolaşıb qaydar. İnşallah. Təşəkkür edirik sizə zənginizə görə. Sağ olun, var olun. Yarım saatı gəlirəm, özür, narahat olma. Bəli. Sən heç qalib olmayasan. Ne indirim? Sən heç qalib olmayasan. Müdürün sözünə deyir, sən heç qalib olmayasan. Sən azıqa qalib olacam, indi baxarsan sən. Hələ də Türk hissəsi alan OPET mühərrik yağlarından istifadə eləməmisinizsə, gec deyil. Məlumunuz olsun ki, digər yağlardan fərqli olaraq OPET istifadə elədiyinizdə avtomobilinizi istehsalçının tövsiyə etdiyi maksimal kilometraja dək sürə bilərsiniz. Avropanın ən modern yağ zavodunda minik və həssas ticari avtomobil, ağır tonajlı maşın, traktor, industrial və digər yağları çeşidlərlə əldə edə bilərsiniz. Sifariş etmək üçün elə indi zəng et 012-310-2414-054-054-094. OPET, hərəkətin olduğu hər yerdəyik. Remember not to get too close to stars. They're never gonna give you love like ours. Where did you go? I should know, but it's cold and I don't wanna be lonely. So show me the way home. I can't lose another life. Yeriniz üçün mükəmməl seçim yalnız Bioplastın çeşidli maya aboyları ola bilər. Ekoloji cəhətdən təmiz və istifadəsi asan olan müxtəlif çeşidlərdə Bioplast maya aboylarını seçin. Bioplast, evinizi və həyatınızı bəzəyən maya aboylar. Good Travel-la dünya sizin ovcunuzda. Gəlmə-getmə turizmi, aviabiletlərin sifarişi və satışı, daxil turizm, turların təşkili, korporativ xidmət, mütəxəssis hazırlığı, otel rezervasiyaları, transfer təşkili, viza dəstəyi, tibbi sığorta və daha nələr. Ən əsası, hissəli ödəmə şərtləri. Good Travel. Qiymətimiz, keyfiyyətimiz, uğurumuz bizim prioritetimizdir. Brend Avtoqaz sistemlərini avtomobillərinizdə quraşdırmanın zamanı gəldi. Nə qədər uzun məsafə qət etsəniz də, yanacaq problemli düşünməyəcəksiniz. İtaliya istehsal olan Digitronic qaz sistemləri 3 saat ərzində bütün minik avtomobillərinə quraşdırılaraq, zəmanət, təhlükəsizlik və sertifikatla təmin edilir. Metan və propan qaz sistemləri faizsiz kreditlə də quraşdırılır. Avtomobilinizə lazım olan qaz sistemi və büdcənizə uyğun qiymətlər yalnız Brend Avtoqazda. Da.
Cənub bölgəsinin sakinləri artıq səhhətinizlə bağlı uzun yol qət eləyərək paytaxta gəlməyə ehtiyac yoxdur. Banu Tibb Mərkəzi yüksək xidmət və peşəkar həkim kollektivi ilə sağlamlığınızın keşiyindədir. Cənub bölgəsində ilk dəfə olaraq Almaniya istehsal olunan Midazon Komfort aparatı ilə böyük autohemazon terapiyası, o cümlədən 2000-dən çox xəstəlik müalicəsi həyata keçirilir. Banu Tibb Mərkəzində 4D formatda ən son model ultrason aparatı vasitəsilə abdominal, vaginal südvəzlərinin və qalxana bənzər vəzlərin müayinəsi həyata keçirilir. Banu Tibb Mərkəzi. Sağlamlığınızı bizə etibar edin. Yox, hərdən baxıram, amma ümumiyyətlə biraz işlə bağlı olaraq televizora çox izləyə bilmirəm. Onunla bağlıdır hər halda. İnşallah indiki proqramımızı izləyərsiniz inşallah. Bir söz demək istəyirəm. Əziz tamaşaçılar, bugünkü verilişdə doğrudan da tam əmin oldum ki, veriliş o qədər doğrudan düzgün keçirilir ki, həqiqətən bu xanımı zorla tutub saxlamışı. Ümumiyyətlə sağlamlığınızı necə qoruyursunuz? İdmanla, soyuq duşla. Duşla? Maksimum, bəli, soyuq duş. Yəni ki, duş qəbul eləyəndə ona deyirlər kontrast. Həm isti, həm soyuq. Bu çox vacibdir. İnsan həm immuniteti artır, eyni zamanda da soyuğa davamlığı yüksəlir. Və siz? Qardaş, elə düz deyir, idmanla əsas sağlamlıq üçün idman etmək lazımdır. Düz deyil, çox da fikir vermir, yalnızca lazımdır. Xanımların kameraya qarşı kompleksli olması, ümumiyyətlə kameradan çəkinməsinə bir belə deyim də, xanım olaraq münasibətiniz necədir? Yəni, əslində burada normaldır. Yəni, kameradan qaçmağa bir əsas yoxdur. Məncə xanımlarımız o qədər də qaçmırlar. Sadəcə olaraq nə sual veriləcəklərini bilmirlər. Onlara bu qədər yaxşı bir təşriflə yaxınlaşdıqlarınızı bilsəz, sofsu da məmuniyyətlə iştirak eləyər bəlkə də. İnşallah. Düşünürəm. Rüfət, artıq demək olar ki, hava limanı yetişmişik. Həyəcan var? Çox, çox. Mən həqiqətən tamaşaçılar ola bilsin, bir dəqiqə ekran arxasında oturublar. Onu o qədər də mənim kimi hiss eləmirlər. Mən də baxanda bu verilişə sırf bu həyəcanı yaşamırdım. Amma burada tam başqa bir abu hava var ki, birinci bizi yiyə yox. Mən bir balaca sir aça bilərəm də. Mən yığdım obrisi komandaya, dedim ki, biz hələ tapmamışıq, sizdə vəziyyət necədir? Onlar da eynisini mənə dedilər. Ona görə biz heç bir-birimizə etibar etmədən digər komanda ilə bu dəqiqə o həyəcanı yaşıram mənim içimdə ki, həqiqətən bizi birinci yoxsa yox. Onu qeyd eləmək istəyirəm. Qriz start götürəndə Lider TV-dən çox sakit, səbirli, təmkinli, yəni dediniz ki, udan aparsın, yəni qalib gələn gəlsin də, heç bir güclü qalib gəlsin, heç bir problem yoxdur. Yəni, biz qalib olsaq, deməli, güclü insan elə o söz deyən Rüfətdir ki, yəni qarşıda nə gələcək, nə gözlənilir, bilir. Bəs həyəcan var? Qətiyyən. Mümkün deyil həyəcanlı olmaz. Yox, deyil. Qalib gəlməsən bəs? Qalib gəlməsəm, heyb istənirəm, amma ki, yəni, elə qalib bizik. Bəli, əziz tamaşaçılarımız, biz artıq hava limanındayıq, gəlin zəhmət olmasa və düşündüyümüz kimi də yəqin ki, çox güman edirəm ki, digər komanda gizlənməyib, məhz bizi gözləyir. Sponsorlarımız görünür, yəni bizim tərəfdaşlarımız oradadır, amma digər komanda yoxdur.
İstərim qoy onun fikrini ala, baxaq gün. Bəlkə digər komanda burada olmaya bilər, olmaya bilər. Amma gizlənin bizi kənardan da izləmə şansı var. Xoş gördük Aytəz. İnanırsan, mən hər zaman ona baxmışam, o gizlənməyə. Ona görə oradan bura gələnə qədər dedim, indi oradan çıxacaqlar böyürdən. Aytəz, xoş gördük. Necəsən? Salam, yaxşısan. Nəsə gülürsən, nəsə var? Yox, heç bir şey yoxdur. Hər şey qaydasındadır. Aha, hər şey qaydasındadır. Digər komanda gəlib çatıb. Yox, çatmayıb da. Birinci biz gəldik. Aha, birinci siz gəldiniz. Təbrik edirəm. Təbrik edirəm. Təbriklər. Bəli, əziz tamaşaçılarımız, digər komanda hələ ki yoldadır. Məhz biz birinci öndə gəlmişik və qalib məhz bizim komandadır. İştirakçımızı təbrik edirik. Saniyələr qalıb, yəni sayılı rəqəmlər qalıb. Xan taksini görə bilərik biz burada, amma əsas içində digər komanda olmasın. Yox, digər xan taksi nömrəsini bildiyimə görə, yəni görsəm, yəni sayılı dəqiqələr qalıb. Mən istəyərdim bizim üz cizgilərimizi çəkəsiniz, yəni onu gördük ya görmədik. Dəyərli operatorumuz Elnura minnətdaram. Elnur, o dəqiqələri, yəni o anları necə ki yaşayacaq, onu zəhmət olmasa çək. Çatıb. Çatıblar. Çatıblar. Özü indi çatıblar, deyəsən. Yox, bayaqdan çatıblar, bax çatıblar. Çatıbları mənə siz telefonla deyirdilər ki, yox, biz hələ yolda... Bizdə belə bir şey var da, demirik ki, kim çatıb, kim çatmıyıb. Mən də ona görə demədim ki, biz tapmışıq ya yox. Amma eyni zamanda, baxmayaraq ki, biz qısa bir vaxt baxımı ilə gəlib çatdıq bura, xan taksi bizi çox yüksək dərəcəli, çox yüksək sürətlə qayda qanun çərçivəsində bizi bura çatdırdı. Amma buna baxmayaraq, yenə də biz deyəsən, onlardan sonra gəldik. Bəli, əziz tamaşaçılarımız, istərdim ki, artıq ilk qalibimizi təbrik edeyim. Bizim bugünkü dəyərli xanımımız, Gözəl xanımımız qalib oldu. Təbrik edirik və iki gecə üstünlük məhz Good Travel vasitəsilə səyahət imkanı qazandıq. Düzdür, nümayəndələrimiz bugün burada yoxdur. Bilet sizə təqdim olunacaq və iki gecə üstünlük İstanbulda bütün xidmətlər daxil məhz Good Travel vasitəsilə istirahətinizi edəcəksiniz. Və buradan tamaşaçılarımıza da səslənir. Əziz tamaşaçılarımız artıq qarşıdan Novruz bayramı gəlir, yaz, yay ayları gəlir. Əgər siz də dünyanın istənilən ölkəsinə səyahət etmək istəyirsinizsə, o zaman Good Travel vasitəsilə səyahətlərinizi həyata keçirə bilərsiniz və buna əlavə nəinki bilet satışı, hətta otellərin bronlaşdırılması, viza dəstəyi və digər xidmətlər də Good Travel ilə daha sərfəlidir. Təşəkkürümüzü bildiririk. Növbəti təşəkkürümüz olacaq təbii ki, bizim dəyərli dostlarımızdan biri olan Opet Məhrik Yağlarına verişimizin baş sponsoru olan xatırladım ki, Opet Məhrik Yağları bir türk brendidir. Qardaş ölkəmiz Türkiyədə istehsal olunur və hərəkətin olduğu hər yerdə edir və nümayəndəmiz bugün bizimlə bərabərdir Salih bəy. Buyursun yanımıza, zəhmət olmasa, xoş gəlmisiniz. Yüksək keyfiyyətli Opet Yağları qabaqcıl Aşkar texnologiyası ilə təmin olunur. Ən çətin yol şəraitlərində belə əla performans göstərir. Xüsusi formulu sayəsində soyuq hava şəraitində yüksək keyfiyyət göstərir və yanacaq qənaətinə qarşı qorunmanı təmin edir. Opet Fuchs zavodu Türkiyənin 500 ən böyük sənaye zavodlarından biridir. Minə yaxın işçisi olan bu zavod avtomobil və sənaye yağlarının istehsalı, onların satışı və satış sonrası əməliyyatlarını həyata keçirir. Bu qədər. Təşəkkür edirik Salih bəy və xatırladım ki, əziz tamaşaçılarımız, istər paytaxt Bakımızda, istərsə də bütün bölgələrimizdə istənilən avtomobil ehtiyat hissələri və avtoservislərə yaxınlaşmaqla məhz Opet Məhrik Yağlarını əldə edə bilərsiniz və Salih bəyin söylədiyi kimi istənilən avtomobil modelinə məhz Opet Məhrik Yağlarını istifadə edə bilərsiniz. Təşəkkürümüzü bildiririk və hədiyyələrimiz də olacaq dəyərli qonaqlarımıza proqramımızın sonunda. Brend avtoqaz sistemləri, xatırladım ki, brend avtoqaz sistemləri hər bir sürücüyə məsləhət görülür. İstər deməli, İlqar bəy gəlsin, nümayəndəmiz bu şirkət haqqında, bu məhsul haqqında da öz məlumatlarını məhz dəyərli tamaşaçılarımıza ünvanlasın. Buyurun, zəhmət olmasın, İlqar bəy. Salamlayıram hamını. Qalib bizi salamlayıram. O gün olsun ki, bundan da yüksək yerlərə gedib çıxasınız, yəni. Mən öz deməli, şirkətimiz haqqında məlumat vermək istəyirdim. Bizdə Brend Avtoqaz şirkəti deməli, avtomobillərə qaz quraşdırırıq yüksək səviyyədə. Deməli, çəngə qazlarını əsas yəni, biz məsləhət görürük. Təşəkkür edirik və xatırladım ki, əziz tamaşaçılarımız, əgər siz də cibinizə, pulunuza qənaət etmək istəyirsinizsə, o zaman artıq yanacaq vasitəsi olaraq
məhz Brent Avtoqaz sistemlərindən avtomobillərinizə quraşdıra bilərsiniz və bundan əlavə xatırladım ki, daxili kredi şərtləri ilə heç bir faiz ödəmədən məhz əgər büdcəniz buna imkan vermirsə, məhz Brent Avtoqaz sistemlərini kredi şərtləri ilə də istifadə edə bilərsiniz. Təşəkkür edirik İlqar bəy, minnətdarıq. Və əziz tamaşaçılarımız, növbəti təşəkkürümüz olacaq Bioplast maya boyları. Xatırladım ki, Ukrayna istehsalı olan Bioplast maya boyları inşaat malları mağazasında bütün paytaxtımızda və bölgələrimizdə istənilən inşaat malları mağazasından əldə edə bilərsiniz. Məhz nümayəndəmiz də bugün bizimlə bərabərdir. Hər birinizə salamlayıram. Qalib gələn iştirakçılarımızı təbrik edirik. Qalib gəlməyən digər iştirakçıları sizlə təbrik edirik. Təbii bu bir oyundur. Biz də öz növbəmizdə Bioplast maya boyları şirkət tərəfindən hədiyyələrimizi iştirakçılarımıza təqdim edək. Onu da bildirim ki, hədiyyələrimizin içərisində 3 ədəd kupon var. Bu kupon vasitəsilə Respublikamızın istənilən satışçı nöqtələrimizə yaxınlaşıb bizdən 15% endirim əldə edə bilərsiniz. İstərdim Bioplast maya boyları haqqında qısa məlumat verim. Ukrayna şəhərində istehsal olunan Bioplast maya boyları dünya bazarında 14 il, Azərbaycan bazarında isə artıq 3 ildir ki, yüksək keyfiyyət və münasib qiymətlə müştərilərin xidmətindədir. Bioplast maya boyları tam təbii paydan hazırlanır, antistatikdir. Tərkibində kimyəvi qatqısı yoxdur, hazır səthində heç bir tikişi yoxdur. Və ən əsası şaxta rütubata qarşı tam davamlıdır. Bir daha hər birinizə uğurlar arzuluyduq. Növbəti təşəkkürlərimiz olacaq Banu Tibb Mərkəzi. Xatırladım ki, Banu Tibb Mərkəzi Cənub bölgəsində yerləşir. Artıq Cənub bölgəsində yaşayanlar böyük yol qət edərək paytaxt Bakıya gəlməyə ehtiyacı yoxdur. Məhz Banu Tibb Mərkəzindəki peşəkar həkimlər sizin qulluğunuzdadır. Odur ki, əlaqə saxlayırsınız verilişimiz vasitəsilə və bütün müayinələrdən orada endirimli şəkildə istifadə edirsiniz, yararlanırsınız. Təşəkkürümüzü bildiririk. Adelina Xəzləri Qalereyasına təşəkkürümüzü bildiririk. Xatırladaq ki, Adelina Xəzləri Qalereyasından məhz bizim dəyərli aparıcımız Dəniz xanım da geyinir, hazırda əynindəkində izləyirsiniz, görürsünüz və xatırladım ki, məhz siz də əgər Adelina'dan bir-birindən fərqli, zövqlü xəz dəyərlər seçmək istəyirsinizsə, buna əlavə gödəkçələr əldə etmək istəyirsinizsə, o zaman kredit vasitəsilə də əldə edə bilərsiniz. Xatırladım ki, sadəcə olaraq proqramımız adına zəng etməyiniz kifayətdir, 10% əlavə endirim olacaq, təşəkkürümüzü bildiririk. Və təşəkkürümüz olacaq Ulduz 8777 Xan Taksi. Əgər siz də sərfəli şəkildə taksi xidməti olaraq faydalanmaq istəyirsinizsə, istər evdən işə, işdən evə, o zaman Ulduz 8777-ni yığmağınız kifayətdir paytaxt Bakımızda və Sumqayıt şəhəri ərazisində. Təşəkkür edirik dəyərli dostlarımıza, sponsorlarımıza və ən əsas təşəkkürlərimiz olacaq bugün bizim dəyərli həmkarımız, dəyərli aktyorumuz olan Rüfət Nəzərə, Havin xanıma ki, öz dəyərli vaxtlarını, işlərini ayırdılar, bizimlə bərabər oldular və bu mübarizədə iştirak edədilər. Bu həftəlik Aytaç, sağollaşaq. İnşallah gələn həftənin cümə günü eyni saatda, eyni vaxtda, eyni məkanda Doğma Lider Televiziyasının ekranları qarşısında sizlərlə bərabər olacaq. Sağ olun, salamat qalın. Hələ də Türk istehsalı olan OPET mühərrik yağlarından istifadə eləməmisinizsə, gec deyil. Məlumunuz olsun ki, digər yağlardan fərqli olaraq OPET istifadə elədiyinizdə avtomobilinizi istehsalçının tövsiyə etdiyi maksimal kilometraja dək sürə bilərsiniz. Avropanın ən modern yağ zavodunda minik və həssas ticari avtomobil, ağır tonajlı maşın, traktor, industrial və digər yağları çeşidlərlə əldə edə bilərsiniz. Sifariş etmək üçün elə indi zəng et 012-310-2414-054-054-094. OPET, hərəkətin olduğu hər yerdəyik. Ukraynanın Xarkov şəhərində istehsal olunan Bioplast maya boyları artıq bir brend olaraq dünyanın bir sıra ölkələrində olduğu kimi Azərbaycanda da yüksək keyfiyyət və münasib qiyməti ilə öz sözünü demişdi. Son dövrlərdə ölkəmizdə də insanların öz evlərini Bioplast maya boyları ilə təmir etməsinə daha çox üstünlük verdiklərini müşahidə etməkdəyik. Buna əsas səbəb Bioplast maya boylarının özünə məxsus üstünlükləridir. Onu da nəzərinizə çatdıraq ki, Bioplast maya boyları ən yüksək keyfiyyətli ənənəvi rulon və tekstil divar kağızlarını özündə birləşdirməkdədir. Mən sizə Bioplast maya boylarının xassələrini sadalamaq istərdim. Hazır səthində heç bir tikiş yoxdur, antistatikdir, tozu və qoxusu yoxdur, ekoloji təmizdir, təbii olduğu üçün divarlar nəfəs alır, insanların sağlamlığına heç bir zərəri yoxdur. Zədələnmiş hissələri sadaraq asanlıqla bərpa etmək mümkündür, divara asanlıqla yaxılır
Şaxta var rütubətə davamlıdır, səs və istilik izolasiyasına malikdir. Divarın səthində olan kiçik saxları özündə gizlətmə qabiliyyətinə malikdir. Maya Avo Bioplast yüksək keyfiyyət və münasib qiyməti ilə daim xidmətinizdədir. Cənub bölgəsinin sakinləri artıq səhhətinizlə bağlı uzun yol qət eləyərək paytaxta gəlməyə ehtiyac yoxdur. Banu Tibb Mərkəzi yüksək xidmət və peşəkar həkim kollektivi ilə sağlamlığınızın keşiyindədir. Cənub bölgəsində ilk dəfə olaraq Almaniya istehsal olunan Midazon Komfort aparatı ilə böyük autohemazon terapiyası, o cümlədən 2000-dən çox xəstəlik müalicəsi həyata keçirilir. Banu Tibb Mərkəzində 4D formatda ən son model ultrason aparatı vasitəsilə abdominal, vaginal südvəzlərinin və qalxana bənzər vəzlərin müayinəsi həyata keçirilir. Banu Tibb Mərkəzi. Sağlamlığınızı bizə etibar edin.